Bura Bakıda bəlkə də yeganə yerdir ki, sonda hesab gələndə adamın qanı qaralmır. Yəni yoxdur da belə hesab. Dostlarla Karibiyanın günəşli filialında oturduq. Bilənlər bilir, bilməyənlər üçün deyim ki, Karibiyanda qiymətlər düşündüyünüzdən qat-qat ucuzdur. Özlərinin dediyinə inansaq, hər şey maya qiymətinə verilir. Burada adambaşı keçirilən vaxt isə ayrıca hesablanır və sonda hesaba əlavə olunur. Biz günorta gəlmişdik, lülə, tikə, toyuq, antrikot və dolma kababı sifariş etdik. Daha sonra manqalda göbələk, qaymaqlı can əti və tuşonka da gəldi. Soyuq qəlyanaltılardan demək olar mövsümə uyğun hər şey dedik. Süzməsi, çoban salatı, turşu asartı, içkilər və s. Keyfiyyət normaldır. Durub yalandan pisləsəm haqsızlıq olar. Toyuqdur, antrikotdur, tikə kababdır, gözlədiyimizdən əlaydı. Lülə standart, yəni ideal olmasa da normal idi. Qaymaqlı can əti orta, tuşonka yaxşı idi, dolma kababını isə birinci dəfədir görürdüm. Bu bir növ xan kababına bənzəyir, amma çox yağlıdır deyə adamı tez tutur, dadı isə əla idi. Bu isə sonda gələn hesabımız. Burada hər gün gündüz saat 5-ə qədər taymerin birinci saatı adambaşı cəmi 3 manatdan hesablanır. Əvəzində isə gülməli qiymətlərlə yeyib içirsiniz. Məclisimiz ləzzət elədi. Kaş Juventusun oyunları da ürəyimizə belə yağ kimi yayılardı. Karibiyan Babəkdən Yeni Günəşliyə gedən yolda Araza çatmamış solda yerləşir. Yadınızda saxlayın və məncə bir gün baş çəkin.